Azərbaycanın Pakistandan almağı planlaşdırdığı JF-17 qırıcı təyyarələri 4-cü nəsil təyyarələr olmaqla yanaşı müasir dövrün tələblərinə də cavab verir. Burada təyyarənin özü çox məqsədli olaraq istər hava hədəflərinə, istər yerüstü hədəflərə qarşı ciddi zərbələr yendirmək qabiliyyətinə malikdir. Bununla da yanaşı təyyarənin özünün istifadə etdiyi bir çox silah-sursat və raketlər vardır ki, burada infraqırmızı başlıqlı raketlər də daxil olmaqla uzaq məsafələri vura bilən, eyni zamanda yaxın mənzilli raketlərlə də təchiz olunduğu bildirilir və xüsusilə də həmin bu təyyarədə istər Rusiya istehsalı olan, istər NATO, istər Pakistanın daxili istehsalı olan raketlərdən istifadə etmək qabiliyyətində olması da bu təyyarənin üstünlüklərindəndir və xüsusilə də blok 3 yeni nəsil təyyarələr olar hal-hazırda 4 plus kimi qiymətləndirilir. Yeni nəsil F-16-larla müqayisə oluna biləcək bir səviyyədədir. Əlbəttə, bütün bunlar da Azərbaycanın hərbi hava qüvvələrinin arsenalının güclənməsi deməkdir və xüsusilə də təyyarəyə quraşdırılmış əsasən pilotun dəbilqəsindəki displey və bir çox radar, antiradar sistemləri var ki, bu təyyarəni daha da güclü edir. Elə hesab edirəm ki, həmin o təyyarələr Azərbaycan hərbi hava qüvvələrinin arsenalına daxil olduqdan sonra hava məkanımızın qorunmasında çox ciddi və əhəmiyyətli rolu olacaq. Azərbaycanın hərbi hava qüvvələrinin parkının yenilənməsini biz bundan öncə də müşahidə etmişdik və elə hesab edirəm ki, analoji addım bundan sonra da atılacaqdır.